Avtomobil elanı saytlarında müxtəlif markalı avtomobillərin şəkillərini özünə məxsus nəqliyyat vasitəsi kimi təqdim edib, dəyərindən ucuz qiymətə satılması barədə elanlar yerləşdirib. Ona zəng edənlərə BH üçün bank hesab nömrəsini göndərib. Pullarını əldə keçirdikdən sonra isə telefon zənglərinə cavab verməyərək əlaqəni kəsib. Hacıqabul rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində bu əməlləri törədən Azər Əliyev saxlanılıb. O, ümumilikdə 15 nəfərdən 60 min manata yaxın pul mənisi.